Saat 9-da qalmışdan buradayam, 10-a qalıb hal-hazırda Sabirabad rayon xəstəxanasında. Nevropatolog. Ümumiyyətlə həkimi yoxdur, tapa da bilmirəm. Hələ də deyirəm, deyirlər, vəllə bilmirik haradadır, o şeylə baxdı, çox vaxtı o iş yazı da gəlmir. Baş həkimə də bana müraciət eləmişəm, hələ ki burada gözləyirəm bir saat. Özüm də Bextrip vəstəsiyəm, ikinci qrup. Həm ağciyər verəm, həm də ki Bextrip sümi ağrısı. Hələ ki bana budur. Rəhimdir danışan, Sabirabad rayonundan, Hüseynov Rəhim Rafiqoğlu, Sabirabad rayon Qalaqayın kənd sakini. 1984-cü il təvəllüdü. Demək, özüm ikinci qrup əlləm, həm ağciyər verəm, həm də ki, Bextrip xəstəliyinə əziyyət çəkirəm. Deməli, 7-ci günü də, belə deyək, noyabrın 7-ci günü bugünkü tarixdə. Səhər-səhər 9-a qalmış ağır vəziyyətdə. Zəyə vurmuşam skoriya, müraciət eləmişəm, gedmişəm xəstəxanaya. Saat 10-a qalıb, 10-a qalıb. Həkim o nervopatolog deyirlər, yoxdur, gəlmir. Kimə də deyirəm, bir o deyir, hamı deyir ki, o bir gün şey gəlir, bir gün gəlir, bilmirik. Amma müraciət edirəm ki, müsəlmançılıqda ağrından axı mən öləm, mən nəsə bir iğnədən zatdan nəsə. Heç kim yaxın gəlir, o deyir ki, bizim sahəmizdir, bu deyir, biz səni inə bilərik, inə bilim, belə. Ondan da bir kərpüt əvvəl, icra başçısının qəbulunu deyirəm, getdim ki, xaric elədim ki, mən nəsə bir köməli olunsun. Dedi ki, baş həkimə orada durğuzu, dedi ki, bu sizin sahəyinizdir, xəstə adamdır, buna köməli. Canla başla nə lazımdır, hər şey özümüz. Mən də dedim ki, Nazım müəllim, icra başçısına. Valla deyir, bu sizin yanınıza belə deyir. Mən dəfələrlə orada olmuşam, öz vəsaitim hesabına, yenə dərman alıb gedmişəm, vırılıb. Yəni, mən heç burdan köməli olunmur. Bu gündə bax, getdim səhər-səhər, yenə deyirəm. Oradan götürüb icra başçısı mavini var, Həsən müəllim. Allah ona razı olsun. Hərdən də özü Sabirabaddan olduğuna görə vətəndaşların haradasa səsini eşidir. Götürüb zəyə vurmuşam, xaric eləmişəm. Bir sahada, oradan götürüb, oradan baş həkimə zəyə vurub. Orada Ənvər doktor var, o zəyə vurub. Bir saatdan sonra demək orada gəlib mənə bir dənə ağrı kəsici diklofinat. Başı çıxanlar bilir, qardaş, bu diklofinat da elə bir şeydir ki, nə qədər ağrı kəsici dərman yemək olar, nə qədər ağrı kəsici iğnə qəbulləmək olar. Çox adam da elə başa düşür ki, çoxu deyir ki, narkomandır, bu nə bilim nədir, nədir, nədir. Valla elə vəziyyətə düşürəm ki, o iğnələr vırılır mən, o dərmanları yeyirəm mən. Baralgin, nə qədər insan baralgin yer. Deyirlər ki, narkomandır, nə bilim, belədir, elədir. Valla Allahım da olsun, mənə tanımırlar, günahıma da girirlər. Sözüm onda deyil, deməyim nədir, qardaş. İncirlər, deyirlər ki, belədir, elə. Qardaş, dərdimizi kimə deyək? Mən evdə 7 yaşında uşağım, 2-ci sinifə gedir. Ailədə də məndən başqa kim var ki, ailə başçı mənim. Mən neyiniyim, necə eləyim ki, mən... Ümidim yoxdur bu gündən sabaha ki, 5 ay, 3 ay yaşayam, yaşamıyam. 34 yaşım var, mən bu vəziyyət, mənə lazımdır bu. Heç kim mənə malcəmə köməlik eləmir, heç kim. Çox-çox xaric eləyirəm buradan. Dəfələrlə Meyirvan xanımına, prezidentdən xaric eləmişəm, səs göndərmişəm, poçtdan yazılı məktub, heç kim qəbulləmir. Əhalinin əllən, əhalinin müdafiə fondu var. Əmək və əhalinin müdafiə fondunda olmuşam, nazirliyində olmuşam. Deyiblər, getsə qəbula çağıracaq, 2 aydır yalandan, heç sənə də çağırmayıblar. Qardaş, vətəndaşam mən, niyə görə mənim səsimə səs verən yox? Niyə görə heç kim mənim səsimi eşitmək istəmir? Çox-çox xaric edirəm sizdən, ölkənin prezidentindən, Meyirvan xanımdan, mənə köməli olunsun. Çox-çox xaric edirəm sizdən.